أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Onlar ancaq Rəbbimiz Allahdır dediklərinə görə haqsız yerə yurtlarından çıxarıldılar. Əgər Allah insanların bəzilərini digərləri ilə dəf etməsəydi, içərisində Allahın adı çox zikr olunan hücrələr, kilsələr, sinagoglar və məscidlər dağılıb gedərdi. Allah ona yardım edənlərə mütləq yardım edər. Şübhəsiz ki, Allah qüvvətlidir, qüdrətlidir.